Ukrayna Rusiyanın 10 raket 81 dronla hücum etdiyini bildirir. Asiyalı Amerikalı seçicilər həm mədəniyyətdə, həm də siyasi baxışlarında müxtəlifdirlər. İsrailin son təxliyə əmri Qəzza zolağına yardımları dayandırıb. İndi isə daha ətraflı. Çərşənbə axşamı Rusiya 10 raket və 81 dronla Ukraynaya hücum edib. Rusiya ardıcıl 2 gündür ki, Ukraynaya geniş miqyaslı hava hücumları həyata keçirir. Ukrayna prezidenti Vladimir Zelenski hücumlar nəticəsində azı 4 nəfərin öldüyünü, 16 nəfərin yaralandığını bildirib. Şübhəsiz ki, bu və bütün digər hücumlara görə Rusiyaya cavab verəcək. İnsanlığa qarşı cinayətlər cəzasız qala bilməz, Zelenski X-də bildirib. Ukrayna hərbi hava qüvvələri ölkənin hava hücumundan müdafiə qüvvələrinin raketlərdən 5-ini və 60 dronu vurduğunu, daha 10 dronun isə Ukrayna ərazisinə düşdüyünü bildirib. Hücumlar Çirkası, Çernihiv, Dnepropetrovsk, Xarkov, Xerson, Xmelnitski, Kirovohrad, Kiyev, Mikolayev, Poltava, Rivni, Sumy, Vinitsa, Zaporijje və Jitomir vilayətlərində daxil olmaqla bütün Ukrayna boyu baş verib. Xarkov qubernatoru infrastruktur obyektinə raket zərbəsi endirilməsi nəticəsində 4 nəfərin yaralandığı barədə məlumat verib. Xmelnitski qubernatoru hücumlar nəticəsində 1 nəfərin yaralandığını, 2 evdə yanğın baş verdiyini bildirib. Böyük dağıntılar barədə məlumat verilməyib. Rusiya Müdafiə Nazirliyi çərşənbə axşamı Belqrad vilayətində Ukraynanın 3, Kursk vilayətində 2 pilotsuz təyyarəsini vurduğunu bəyan edib. Bazı ertəsi Rusiya hücumları zamanı 200-ə yaxın dron və raketlərdən istifadə edib. Nəticədə azı 4 nəfər ölüb və Ukraynanın bir neçə şəhərində elektrik enerjisi kəsilib. Bu, Rusiyanın həftələr ərzində həyata keçirdiyi ən intensiv hava hücumu olub və Ukraynanın Rusiyanın cənubundakı Kursk bölgəsini transsərhəd hücumu ilə Moskvanı təəccübləndirməsindən 20 gün sonra baş verib. ABŞ prezidenti Joe Biden Rusiyanın bazar ertəsi hücumunu pisləyib və bunu Ukrayna xalqını qaranlığa qərq etmək cəhdi adlandırıb. Biden bəyanatında ABŞ-ın Ukrayna hərbi qüvvələrinə dəstəyini bir daha təkrarlayaraq, Ukraynanın hava hücumundan müdafiəsini gücləndirmək və Ukraynanın enerji şəbəkəsini təmir etməyə yardım etmək səylərini vurğulayıb. İcazə verin, aydınlıq gətirim. Rusiya Ukraynada heç vaxt uğur qazana bilməyəcək və Ukrayna xalqının ruhu heç vaxt sarsılmayacaq, Biden deyib. Tədqiqatlara əsasən 2020-ci ildən bəri Asiyalı Amerikalılar ABŞ-da ən sürətlə artan seçici qrupudur. 2022-ci ilin rəqəmlərinə əsasən ölkədə ən çox Asiyalı Amerikalı seçici qrupu Kaliforniya ştatında yaşayır. Bu göstəriciyə görə 2-ci və 3-cü yerlərdə New York və Texas ştatları gəlir. Amerikada Asiya təamlarını dadmaq üçün ən yaxşı məkanlardan biri Houston şəhəridir. Buradakı qidalar şəhər və ətrafında yaşayan müxtəlif mənşəli Asiyalar icmasının mədəniyyətini təcəssüm edir. Houston kənarındakı Fort Bend bölgəsində əhalinin 21%-dən çoxu Asiyalılardır. Çinli Amerikalı mühacir J.J. Clemens burada yaşayır. Məncə, hər iki partiyanın Asiyalılar icmasına diqqət yetirməmək imkanı yoxdur. Sorğulara əsasən Asiyalı Amerikalılar ABŞ-da ən sürətlə artan etnik qrupdur. Son iki prezident seçkilərində bu qrup arasında iştirak sayı da rekord səviyyədə artıb. Demokratların prezidentliyə namizədi Kamala Harris bunu nəzərə alıb və Asiyalara hədəfləyən iki seçki reklamı hazırlayıb. Asiyalar arasında demokratlar respublikaçılardan daha çoxdur. Səbəb odur ki, Asiyalı Amerikalı seçicilərin yarısından çoxu mühacirdir. Fikrimcə, Trumpın siyasəti azlıqlara zərər vurur. Bu siyasətlərin çoxu nəinki Meksika və Cənubi Amerikadan qeyri-qanuni miqrasiyanı hədəf aldı, həm də qanuni miqrasiyanı məhdudlaşdırdı. Bununla bərabər, sorğulara əsasən Asiyalı Amerikalıların 22%-i respublikaçı olduğunu deyir. Kiçik hökumət Asiyalıların istədiyidir. Daha çox azadlıq və daha az vergi. Sorğuya əsasən daha 31% Asiyalı Amerikalı özünü müstəqil seçici hesab edir. Amma sorğuda iştirak edən 42% Asiyalı Amerikalı seçici deyir ki, onlarla heç bir siyasi namizəd və ya partiya əlaqə yaratmayıb. Yerli seçkili orqanda xidmət etmiş Daniel Wong deyir ki, məsuliyyət həm də Asiyalı Amerikalı seçicilərin üzərinə düşür. Biz təşkilatlanmamışıq. Biz Amerika siyasi sistemini anlamırıq. Ona görə də biz hər hansı bir hədəf üçün necə bir araya gəlib enerjimizi sərf edəcəyimizi bilmirik. Hesablamalara əsasən, müxtəlif kökləri olan 15 milyona yaxın Asiyalı Amerikalı seçmə hüququna malikdir. Amma Asiyalı seçiciləri birləşdirmək asan iş deyil.
Vong şəhər bələdiyyəsi seçkilərində iştirak edəndə bunun fərqinə varıb. Asiyalılar siyasi yanələrə vərdiş etməyiblər. Onlar bunun necə işlədiyini bilmirlər. Clemens də bələdiyyə seçkilərində namizəd olub. Düşünürəm ki, Asiyalılar icması xristiyan icması kimi deyil. Xristiyanların iyanə etmək vərdişi var. Ona görə də Asiyalılarla görüşüb onları maarifləndirməyə ehtiyac var. Son prezident seçkilərində Asiyalı Amerikalıların 60% səs verib. Siyasi fəallar deyir ki, Asiyalı Amerikalılarla ünsiyyətin formalaşması, siyasi proseslər haqqında maarifləndirilməsi onları daha da fəal edəcək. Dünyaya baxış proqramı izləyirsiniz. Birləşmiş Millətlər Təşkilatı bildirib ki, İsrail ordusunun son təxliyə əmri Qəzza zolağına yardım əməliyyatlarını dayandırıb. BMT-nin yüksək rütbəli rəsmisi jurnalistlərə bu səhərdən etibarən Qəzzada fəaliyyət göstərmədiklərini deyib. BMT-nin yüksək rütbəli rəsmisi jurnalistlərə deyib ki, bu səhərdən etibarən biz Qəzzada fəaliyyət göstərmirik. Bazar günü İsrail Müdafiə Qüvvələri Qəzzanın cənubundakı Rəfahın boşaldılması əmrindən sonra BMT-nin may ayında əsas əməliyyatlarını yerinə yetirdiyi Qəzzanın mərkəzindəki Deir əl-Bəlağın hissələri üçün yeni təxliyə əmrləri verib. Birləşmiş Millətlər Təşkilatına görə evakuasiya əmri bu ay ərzində verilən 16-cı əmrdir. Vəziyyətin həssaslığına görə adının açıqlanmasını istəməyən rəsmi BMT-nin beynəlxalq və Fələstinli heyəti himayəsində olan bir neçə yüz insanı və avadanlığını İsrail Əlin təhlükəsi zona kimi təyin etdi, əl müvasi bölgəsinə köçürməsi üçün cəmi bir neçə saat vaxt olduğunu deyib, bəzi işçilər ambarda yatır. Rəsminin bildirdiyinə görə BMT o qədər tez getməli olub ki, bəzi avadanlıqlar geridə qalıb. Rəsmi deyib ki, onlar bazar ertəsi geri qayıda bilməyiblər, çünki İsrail müdafiə qüvvələri əraziyə daxil olub. Rəsmi bildirib ki, BMT indi əməliyyatlarını yenidən bərpa edə biləcək təhlükəsiz yer axtarır. BMT-nin hesablamalarına görə Qəzzanın təxminən 86% İsrailin evakuasiya əmri altındadır və bu, 2 milyondan çox insanı çox az xidmətlərin olduğu əraziyə köçməyə vadar edir. Fələstinli qaçqınlara yardım edən BMT agentliyinin iki rəsmisi bazar ertəsi Qəzzanın mərkəzindən bildiriblər ki, son evakuasiya əmrinə baxmayaraq onların agentliyi icmalara bəzi sağlamlıq xidmətləri göstərməkdə davam edir. Agentlik həmçinin Ümumdünya Səhiyyə Təşkilatı və BMT-nin beynəlxalq uşaqlara təcili yardım fondu ilə birlikdə şənbə günü başlayacaq və 2 qat dozalı peyvəndlərlə Qəzzada 640 min uşağa çatdırılmasını hədəfləyən geniş poliomiyelit peyvəndi kampaniyasında əsas oyunçu olacaq. Virus keçən ay Xan Yunis və Deir əl-Bəlağdan ətraf mühit nümunələrində aşkar edilib və ən azı bir hadisə 10 aylıq bir uşaqda təsdiqlənib. Bu, Qəzza zolağında son 25 ildə ilk hadisədir. 22 gün vaxt avqustun 31-də yekunlaşır. Namizədlər proses üçün imkanların hansı səviyyədə olması barədə? Azərbaycanda qarşıdan gələn növbədən kənar parlament seçkiləri üçün təbliğat və təşviqat kampaniyalarına avqustun 9-undan 31-nə dək 22 gün zaman ayrılıb. Namizədlər deyir, kampaniya üçün verilən vaxtın azlığı, yay tətili, seçki lövhələrinin insanların az gördüyü yerlərə yerləşdirilməsi, plakatların yalnız seçki lövhələrinə vurulması limiti təşviqat prosesini axsadır. Üstəlik vurulan plakatlar da tez-tez naməlum şəkildə cırılır. 1 sentyabr 2024-cü il tarixinə təyin olunan növbədən kənar növbəti seçkilərin vaxtı tamamilə yanlış bir vaxtı seçilib. Çünki hakimiyyətə də və hər kəsə də məlumdur ki, avqust ayı Azərbaycanda xalq arasında qora bişirən ay sayılır və bu ayda insanlar adətən istirahətə gedirlər. Məktəblər yoxdur və insanların mərkəz şəhərlərdə olması ehtimalı xeyli azdır və beləliklə seçicilər Azərbaycan ərazisinə paylanmış şəkildə olurlar. Seçki məntəqələri bir qayda olaraq məktəblərdə, uşaq bağçalarında, poliklinikalarda keçirilirdi. İndi isə o halda yoxdur. Ona görə də məktəbin həyətində vurulan plakatların xüsusi böyük bir belə deyək, təşviqat materialı adlandırmaq olmaz. Bilirsiniz, mən birinci dəfə iştirak edirəm seçkidə və bu mənim üçün çox böyük təcrübədir. Bilirsiniz, bəlkə də 20 gün azdır, mən razıyam. Məsələn, mən bir memar kimi özümü seçicilərə tanıtmalıyam. Mən onlardan bəlkə də bir görüş yox, bir 10 görüş keçirilməliyəm. Yaxşı olardı təbii ki, bu ümumiyyətcə namizədlərə bir neçə ay verilsin öz təbliğat kampaniyası üçün.
Deputatlığa namizəd Şəfəq Mayılova deyir, müstəqil namizəd kimi maliyyə dəstəyinin olmaması insanların isə prosesə maraqsızlığı, təşviqat zamanı yaşadığı əsas çətinliklərdəndir. İkinci ən böyük problem də insanlarda seçki kampaniyalarına qatılmaqla bağlı, yəni həvəsin çox aşağılarda olması ilə bağlıdır. Çünki müşahidəçi komandası yığmaqda çox çətinlik çəkirik. Mən öz adıma çətinlik çəkirəm hal-hazırda. Bildiyim qədərlə digər müstəqil, hətta digər partiyalardan namizədlərdə də bu problem var. Özəlliklə müstəqil namizədlər üçün, hansı namizədlər ki, onlar hansısa bir partiya büdcəsindən maliyyələşmirlər. Onlar üçün təbii ki, daha da çətindir. Yəni, insanların gəlib könüllü xidmət etməsini, yardım etməsini gözləməli oluruq. Könüllü xidmətdə də hər kəsin yəni, könüllü olması üçün bir motivasiyalarının olması lazımdır. Namizədlər insanların seçki inamının qırıldığını desələr də, qarşıdakı seçkilərdən ümidlidirlər. İnsanların seçkiyə etibarı yoxdur. İnsanların seçki olan inamı qırılıb, tamamilə bu hakimiyyət seçki yolu ilə hakimiyyətə nə isə dəyişiklik olunmasının mümkünlüyünü aradan qaldıran bütün işləri görüb və cəmaatın seçkiyə heç bir ümidi yoxdur. Bəlkə bu nəticə bir böyük problemdir ki, insanlar, hətta namizədlər özləri də inanmırlar öz qələbəsinə, hesab eləyirlər ki, səhv hesab eləyirlər, yanlış hesab eləyirlər ki, nəticələr qabaqcadan məlumdur. Yox, mən bundan razı deyiləm. Amma mən inanıram ki, ümumiyyətcə bu dəfə seçkilər şəffaf şəkildə və ən çox səsi yığan insan o seçkilərdə qalib gələcək. Azərbaycanda 2020-ci ildə keçirilən növbədən kənar seçkilər üçün təşviqat müddəti 23 gün olub. Rəsmi məlumatlara görə həmin il seçici fəallığı 47.81% olaraq açıqlanıb. Proqramlarımızı bizim web saytımız amerikansesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuata çıxışı mətbuatına auditoriya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikanın səsi yazmaqları bizə bilərsiniz. Bundan əlavə Amerikanın səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımızda aktiv şəkildə yayılmaqdadır. Telegramda VIO Azərbaycan adlanaraq kanalımıza abunə olmaq unutmayın. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov bu gün sizinlə sağollaşıram. Hələlik.